Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Cəbhənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində mütəşəkkil müqavimət göstərə bilməyən Ermənistan Silahlı Qüvvələri bölmələrinə ateşlə ciddi ziyan vurulub. Bu barədə Məlumatı Müdafiə Nazirliyi yayıb. Məlumata görə düşmənin silah və sursat yanacaq ehtiyatları ambarları sıradan çıxarılıb. Bəzi istiqamətlərdə düşmən nizamsız qaydada mövqeləri tərk edərək geri çəkilib. Əhəmiyyətli kommunikasiya xətləri nəzarətə götürülüb. Düşmənin bir neçə dayaq məntəqəsi dağıdılıb və vacib yüksəkliklər azad edilib. Laçın və Qubadlı rayonları Ermənistan ərazisindən raket artilleriya ateşinə tutulur. Bu barədə Müdafiə Nazirliyi bildirib. Müdafiə Nazirliyi ordumuzun Laçında döyüşdüyünü açıqladı. Müdafiə Nazirliyindən marjaya daxil olmuş məlumata görə Azərbaycan ordusu bölmələrinin Laçın və Qubadlı istiqamətlərində həyata keçirdiyi əməliyyatların qarşısını almaq məqsədi ilə Ermənistan növbəti təxribata əl atıb. Belə ki, hazırda Ermənistanın Gorus və Qafan rayonları ərazisində dövlət sərhədinə yaxın yerdə döyüş mövqeyi tutan düşmənin raket və artilleriya qurğuları Laçın və Qubadlı ərazilərini güclü atəşə tutub. Qarşı tərəfin məqsədi Azərbaycan ordusunu Ermənistan ərazisinə atəş açmağa təhrik etməkdir. Məşhur türkiyəli sənətçi Ajda Pekkan Azərbaycan Silahlı Qüvvələr Fonduna iyanə bağışlayıb. Azad Qadınaz xəbər verir ki, sənətçi bununla bağlı açıqlama verib. Azərbaycan Müdafiə Nazirliyinə 400 min dollar göndərdim. Azərbaycan üçün canımız fəda olsun deyə o bildirib. Azərbaycan Respublikasının işğaldan azad etdiyi ərazilərlə bağlı hazırlanan interaktiv xəritəsi növbəti dəfə yenilənib. VİQAS xəbər verir ki, interaktiv xəritədə sentyabrın 27-sindən başlayaraq bu günə kimi Ermənistan Silahlı Qüvvələrinin Azərbaycana qarşı təxribatlarına cavab olaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks-hücum əməliyyatları nəticəsində azad edilən 3 şəhər, 3 qəsəbə, 148 kənd və Murovdağ zirvəsi qeyd olunub. Azərbaycan ordusu tərəfindən işğaldan azad edilən Azərbaycan torpaqları müvafiq tarixi ardıcıllıqla sıralanıb.
Azərbaycan ordusu qarşısında aciz qalan düşmən silah sursatını döyüş texnikalarına ataraq və döyüş mövqelərini tərk edərək qaçır. Azərtac xəbər verir ki, hərbiçilərimizin uğurlu əməliyyatı nəticəsində düşmənin daha bir neçə hərbi texnikası, 2 KAMAZ, 1 Ural, 3 QAZ, 2 UAZ, 1 Niva markalı avtomobil və 1 traktor qənimət kimi ələ keçirib. Texnikaların hamısı işlək vəziyyətdədir. Qeyd edək ki, daha əvvəldə Ermənistan ordusunun hərbi texnikaları qənimət olaraq ələ keçirilmişdi. Kanalımıza xoş gəlmisiniz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. İstiqamət hər tərəfdir. İşğal edilmiş torpaqların hər bir qarışı bizim üçün doğmadır, əzizdir. Mənim üçün hər bir kəndin dəyəri, qiyməti o biri kəndlərlə müqayisədə eynidir, bərabərdir. Publika az xəbər verir ki, bunu Türkiyənin Ahaber televiziya kanalına müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyev söyləyib. Siz də yaxşı bilirsiniz ki, Şuşanın Azərbaycan xalqının qəlbində xüsusi yeri var. Bu bizim tarixi şəhərimizdir. Qədim mədəniyyət ocağıdır. Şuşa Azərbaycan xalqına bir çox istedadlı dahi şəxslər bəxş edib. Əlbəttə ki, Şuşasız bizim işimiz yarımçıq olar. Müzakirələr zamanında da hər zaman bu məsələ gündəlikdə idi, deyə Prezident əlavə edib. Bugün artıq özünü dilənçi lap düşüyü kimi bağışlayın ifadəmə görə, amma onlar hər bir ifadəyə layiqdirlər aparan Ermənistan rəhbərliyi gecə-gündüz bütün beynəlxalq təşkilatlara zəng edir. Məktublar göndərir, bəyanatlar verir ki, niyə səsinizi çıxartmırsınız? Onlar necə səsini çıxarda bilərlər? Onlar artıq bu qətnamələri, bu qərarları qəbul ediblər. Big az xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciəti zamanı deyib. Azərbaycan döyüş əməliyyatını beynəlxalq birlik tərəfindən tanınan öz ərazisində keçirir. Biz Ermənistan ərazisində hər hansısa əməliyyatlar keçirmirik. Bizim elə planlarımız yoxdur. Baxmayaraq ki, Gəncəni onlar Ermənistan ərazisindən bombalamışdılar 2 dəfə. Biz onların yolu ilə cavab vermədik. Biz döyüş meydanında cavab verdik, ölkə başçısı vurğulayıb. Aparılan əməliyyatlar nəticəsində böyük itkilər verən düşmən bölmələri döyüşə girməkdən imtina edib. Tutduqları mövqeləri tərk edib və geriyə çəkilməyə məcbur edilib. Publika az xəbər verir ki, bunu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin mətbuat katibi polkovnik leytenant Anar Eyvazov deyib. Füzuli, Xocavənd, Cəbrayıl, Zəngilan rayonlarında bir neçə kənd və Zəngilan şəhəri uzun müddətli işğaldan azad edilib. Hazırda qoşunlarımız bütün cəbhə boyu əməliyyat şəraitini tam nəzarət edir. Düşmən qüvvələri itkilər verərək döyüş meydanından fərarlı edir və geri çəkilir, Anar Eyvazov vurğulayıb.